42 min manata 2 otaqlı, yerdən 7-8 daş kürsülü Binə qəsəbəsində tam əşyalı ev çıxartmışam. 2 otaqdır. Podvala girmək olur. Kombi sistemi çəkilib, qaz, işığın sayğacları var, su quyusuydu, bax ehtiyat su çəni, bitiminkası, sağ tərəfə genişli arxaya keçid var. Evin hər tərəfinə şkatur vurulub. Qapı məhəlləyə açılır, geniş məhəllədir. Asfaltdan bir 100 metr aralıdır. Qalan o 100 metrdə şebelli məhəllədir. İdeal evdir. Həqiqətən də arzusunda olan hər bir kəsə belə bir ev qismət eləsin. Ətraf yaşayış massividir, qoşadaşla tikilmə evdir. Koridor sistemdir. Sağa dönürsən mətbəxi, mətbəx mebeli, paltar yuyan, xaladenk, hər şey qalır. Heç nə götürülmür. Bircə bu evdən televizor götürüləcək. Vəsiyyət demək olar hər şey qalacaq, heç nə götürülməyəcək. Koridor sistemdir. Burada yatağımız 3-ün 3 yarımı yataqdır. Yataq dəstləri də var. Bu televizor götürülür. Kondisionerdən belə hamısı qalır. Pəncərə raşotkalarına qədər çəkilir. 5-in 3.20-yə zadarsa qonaq otağıdır. Buyurun, əlaqə saxlayın, 42 min məxmər tərəfdə.